Salam uşaqlar. Salam. Rusça sözlər yarışması ikinci hissəyə xoş gəlmişsiniz. Xoş gəlmişsiniz. Birinci yarışmamızın qalibləri Gülşən və Amin gəlsin. Öz komandalarını, yoldaşlarını seçsin. Başda Gülşən. Xəyyam. Renat. Oğlanlar, qızlar ancaq bir-birini o cür seçməsində. Oğlan qız yarışması deyil. Hə. Qarışıq seçin, qarışıq uşaqlar. Mənəm? Hə. Səfər. Amin. Qarışıq seçmək lazımdır. Hə, sən də bir qız seç. Cəmafər. Nihat. Komandalarımız hazırlanır. Hə. Elmin. Emin. Emil. Adını səhv dedim. Nərmin. Kimin komandasına qaldı? Aminin komandasına. Hə. Hə. Axırıcı Amin seçdi. Hə. Hə. İndi qalib gələnlər, yəni komanda seçənlər Gülşən və Amin gəlsin qabağa. Arxasınca da uşaqlar düzülsün. Səliqəli şəkildə. Hə. Azad şəkildə kim hansı şagirdlə istəyirsə könüllü. Onunla da yarışa bilər. İtələməyin bir-birinizi, yaxşı. Hazırsınız? Tək qaldın. Hə, keç arxaya, indi qalib gələnlərdən biri gələcək də. Uşaqlar, yarışımızın əsas məqsədi nədir? Rusca. Nuray, arxadakılar, yarışımızın əsas məqsədi nə idi? Öyrənmək. Hansı sözləri öyrənmək? Azərbaycanca əvəz eləməliyik. Öz sözlərimizlə, yaxud öz dilimizə uyğun sözlərlə əvəz eləməliyik. Əsas məqsəd budur. Yəni, dilimizdəki lazımsız rus sözlərini bir kənara qoymaq və öz sözlərimizi, yaxud da azərbaycanlaşmış sözləri öyrənmək. Bu, yarışımızın ikinci hissəsidir. Birinci hissəsini keçirdik. Birinci yer Gülşən, ikinci yer Amin, üçüncü yer Maral. Aha, başlaya bilərik. Bəli. Birinci sözümüz gəlsin. Ramka. Ramka, çərçivə. Çərçivə, amma qərar verə bilmədim kimdir. Kim dedi? Aha. Veşilqa. Veşilqa, asılqan. Asılqan, məncə birinci Gülşən dedi. Qabaqladı Gülşən, əyləş, amin. Hərə öz komandasının sırasına qayıtsına, qarışıq yox. İkinci sözümüz. Veçni. Yaxud veçni. Həmişə. Həmişə. Listur. Listur. Çılçıraq. Birinci Cəmil. Cəmil dedi. Arxadakılar səssiz gəlir, eşitmir. Yarışanlar. Sakit. Sep. Boyunbağı. Spiçka. Kibrit. Əhsən, Oqtay. Braslet. Braslet işlətmirsiniz, təşəkkür edirik. İndi onun Azərbaycanca qarşılığı nədir? Yaxşı, bunu bilmədiniz. Qolbaq. Aha. Reşotka. Reşotka. Yox. Yaxşı, svarka.
Svarka. Qaynaq. Qaynaq. Aha, biraz arxaya, Rəfiqə. Aha. Kley. Yapışqan, birinci maral. Sok. Mən şirə. Mənim şirə meyvə şirəsi. Meyvə şirəsi, əhsən. Sapaşki. Ayaqqabı. Çəkmə. Çəkmə. Aha. Astanovka. Astanovka dayanacaq. Dayanacaq birinci Renat, Həsən. Aha. Tormuz. Tormuz əyləc. Əyləc. Şofer. Sürücü. Eyni anda. Prava. Nə məni? Prava. Sürücü. Sürücü nə? Sürücülük nəyi? Sürücülük nəyi? Aysu bilsə də özün çaşdırdı, deyə bilmədi. Kanikul. Tətil. Tətil. Maral. Aha. Vapşi. Vapşi? Heç vapşi. Olmaz. Heç. Başqa bir söz. Uje. Uje, indi. Uje. Yaxşı. Naski. Çorap. Çorap. Tarelka. Boşqab. Aha. Ha, indi sən arxaya, Gülşən, sən qabağa, maralla, sən də arxada tək. Aha. Gülşənin komandası qalıb təkcə. Alqışlayaq. Aminin komandası pis olmasın, çünki bugün xeyli sözlər öyrəndik, düzdür? Alqışlayaq Aminin komandasını. Əslində yarışa qalib seçsək də, yarışın qalibi dediyim kimi, indiyə qədər keçdiyimiz yarışın qalibi hər kəsdir. Çünki yarış vasitəsilə yeni-yeni sözlər öyrənirsiniz. Öyrənmək də həmin günü qalib başa vurmaq deməkdir. Davam eləyək. Diqqətlə qulasın, sakit, mani olmayın. Belə bir söz. Abed. Abed nahar. Nahar. Həyəcanlanmayın, özünüzü itirməyin. Kanikul. Tətil. Eyni anda. Şlank. Şlank, şlank, şlank. Hortum, hortum. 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 İlk üçlüyü alqışlayaq yine. Nuray da alqışlayaq. Dördüncü yer çıxsa da. Əksər vaxtı rəqibini təbrik edən şagird ən çox Nuraydır. Rəqibini, yəni yoldaşını. Rəqib deməyən yoldaşsız. Ha. Davam eləyək. Davam eləyək. Jaşqalka. Alışqan, amma bilmədim kim birinci dedi. Mən qalmadım. Mən qərar verənə qədər yanaşı durun. Turba. Turboru. Boru. Gülşən. Üçüncü yer. Aha. Kariçni. Kariçni mən rəng. Nə rəngidir kariçni? Mən qəhvəyi. Qəhvəyi. Alışaq. Gəl Gülşən. Aha. Deməli, birinci yer maral. Alqışlayaq. İkinci yer. Təyyam. Birinci yer, üçüncü yer, aha, Gülşən. Əyləşə bilərsiniz. İndi uşaqlar, yarışımızdan
bizi dinleyenlere, bakanlara bir mesaj verək ki, hansı mesajı verək? Həmişə çalışaq ki, öz sözlərimizdən, Azərbaycan sözlərindən istifadə eləyək. Tərcüməsi olmayan xarici mənşəli sözləri istifadə eləməyin bir qəbahəti yoxdur. Amma yarışımızda istifadə elədiyimiz, yaxud da digər dillərdən də keçən, lakin qarşılığı olan sözləri tapmalı və həmin sözləri öz nitqimizdə, danışığımızda istifadə eləməliyik. Sağ olaşa bilərik izləyicilərimiz, sağ olun.